Ermənistanın baş naziri Nikol Paşinyan Rusiyaya səfər edəcək. Səfər zamanı Paşinyan Rusiya prezidenti Vladimir Putinlə görüşəcək. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov məlumatı təsdiq edib. Stat. 12 oktyabrda prezident Kremldə Dövlət Dumasının yeni seçilmiş deputatlarla ölkə üçün hansı məsələlərin önəmli olduğunu müzakirə edəcək. Eyni gündə Putin Ermənistanın baş naziri Nikol Paşinyanla görüş keçirəcək. Statın sonu.